Elektron test toplusunu necə istifadə edə bilərəm? Bunun üçün sistemə daxil oluram, mündərizat bölməsinə istənilən bölməni seçib testlərini işləyirik. Misal üçün, Azərbaycan qədim dövr, ibtidai icmanı seçdim. Birinci sualdan da başlayıb seçə bilərəm, istəsəm ortadan hər hansı bir sualı seçə bilərəm, istəsəm başqa bir sual. Bu formada, yəni sualları seçib, yekunda bitirdikdən sonra testi yekunlaşdırıb vuraraq bitirirəm. Və bundan sonra mənə düzgün cavabların, səhv cavabların və cavab vermədiyim suallar təqdim olunur. Bu formada yenidən izləyə bilirəm. Və yaxud mən bu formada yox, istəyirəm ki, özümü sınaq yaradım. Sınaq istənilən bölmədən testlər işləyim. O zaman sınaq yarat bölməsini seçirik, sual sayını seçirik, təxmini nümunə seçirəm. Burada istəsək bütün bazadakı testlərdən sınaq işləyə bilərik, istəsək ayrıca bölmələri buradan seçərək və yaxud onların alt bölmələrindən istənilən mövzunu seçərək sınaq yaradaraq test işləyə bilərik. Nümunə üçün yaratdıq, bitir düyməsini vurduq və bizə 10 sual yazdığımıza görə 10 suallıq sınaq təqdim oldu. Cavab verib, testi yekunlaşdırıb bitiririk. Yenə də bizə düzgün, yanlış və cavab vermədiyimiz suallar bu formada təqdim olunur. Yenidən işləmək üçün kitaba qayıt düyməsini sıxırıq və bu formada yenidən kitabı istifadə edirik.